Gəncə terroru ilə bağlı yeni faktlar ortaya çıxıb. Gəncə şəhərində ictimai asayişi pozmağa cəhd göstərərək xidməti vəzifələrini yerinə yetirən iki polis zabitinə küt və kəsici deşici alətlərlə hücum edərək qətlə yetirən, bir polis əməkdaşını isə yaralayan Rəşad Böyükkişiyevlə bağlı Real televiziyasının əldə etdiyi və bu zamana dək heç yerdə görmədiyiniz bu video müraciətə diqqətlə baxın, həm də diqqətlə qulaq asın. Bir neçə gün bundan qabaq olmuş haqqı hesablara mən toxunmaq istəyirəm ki, yəni, yaxşı ki, gördüyünüz kimi oğlanlar var hələ də Azərbaycanda. Mən bura kəfənimi giyinib çıxmışam. Mən kəfənimi giyinib bu sözləri deyirəm sağ. Sən həddini aşıbsan. İndi qan töküləcəkdir. And olsun Allaha. Erməni sizdən yaxşıdır. Erməni milləti sizdən yaxşıdır. Yəni, biz ağamızın nökərləri, biz ağamızın xidmətçiləri. Hələ bizlə görək bacara biləsinizmi? Hələ bizlə görək bilmağarsınız, nə eləyirsiniz? Terrorçu Rəşad Böyükkişiyev. O, bu müraciətini Gəncə İcra Hakimiyyəti qarşısındakı aksiyaya getməzdən əvvəl edir və polis zabitlərini qətlə getirmək üçün aksiyaya gedir. Niyyətini bu müraciətindən sonra həyata keçirmiş terrorçunun, bu da WhatsApp yazışması. Hə, neçə dənə itlərə soxdu mi? Bərk soxdu mi? Öz də deyəsən öldürdü mi? Ə, bilirəm hacı, qıraqdan çəkib qoyublar YouTube-a. Tam düşməmsən, amma qıraqdan düşmüsüz. O qara paltarda olan sən deyilsən ki, ə, böyürdən xançal çıxardır, şappa-şap soxur. Bu, ötən il iyulun 10-da Gəncədə terror aktı törədib iki insanın həyatına son qoymuş Rəşad Böyükkişiyevin hadisədən sonra WhatsApp yazışmasından sadəcə kiçik bir parça idi. Əslində, bu kiçik hissə ilə böyük faciənin mənzərəsi ortadadır. Böyük kişi ola bilməyən, sadəcə soyadında bunu daşıyan Böyükkişiyevin Gəncə hadisələrinə görə həbs olunmuşların bir neçəsi ilə də bu cür yazışmalar var. Bu isə doğmalarını Gəncə hadisələrində günahsız sayanlar üçün faktdır. Əla Həzrət, fakt.